بسم الله الرحمن الرحيم. اللهم وفر حظ فيه من النوافل، وأكرمني فيه بإحضاره المصائب، وقرب فيه وسيلتي إليك من بين المصائب، يا من لا يشغله إلحاه الملحين. Bağışlayan ve mehriban Allah'ın adıyla. Allah'ım, bugün məni müstəhəb əməlləri yerinə yetirməyə müvəffəq et və arzularımı yerinə yetirməklə məni əziz tut. Bugün sənə yaxın edən vasitələrin daha yaxın olanını mənə yaxınlaşdır. Ey, istəyi olanların israrı və çox təmənna etmələri onu haqdan geri qoymayan Allah!